Ermənistanda təyyarə qazası, yanmış meyitlər tapıldı. Ətraflı bu videoda. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Dəstəyiniz üçün öncədən təşəkkürlər. Ermənistanda təyyarə qazası, yanmış meyitlər tapıldı. Ermənistanın Kotoyak vilayətinin Kraber kəndi ərazisində B-55 tipli təyyarə qəzaya uğrayıb. Bu barədə Ermənistan Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qəzadan sonra yanğın başlayıb. Qəza yerində iki yanmış cəsəd tapılıb. Videonu izlədiyiniz üçün təşəkkürlər. Dünyada və ölkədə baş verən xəbərlərdən məlumatınızın olmağını istəyirsinizsə, kanala abunə olun.